Hər vaxtınız xeyir, hər birinizi dadlı mətbəximdə xoş gördük. Bugün sizlərə çox dadlı, ləzzətli, südlü piroq hazırlayıram. İndi keçək hazırlanmasına. Bunun üçün bizə 4 ədəd yumurta, 300 qram şəkər tozu lazımdır. Yumurta və şəkər tozunu yaxşıca mikserlə çalırıq. Əgər gözəl piroqunuzun alınmasını istəyirsinizsə, şəkər tozunu tamamilə əridərək hazırlayın. Gördüyünüz kimi yumurta və şəkər tozunun həcmi bir qədər artdı. Üzərinə 100 mg duru yağ əlavə edib, biraz da çalırıq. Eyni stəkan ölçüsü ilə süd əlavə edirəm. İstifadə etdiyimiz ərzaqların hər birinin ev temperaturunda olması daha gözəl piroqumuzun alınması deməkdir. Mikserli işimiz bitdi, qoyuruq bir kənara, əl çırpıcısı ilə qarışdıracağım. Alınan kütlənin üzərinə 400 qram un əlavə edirəm. Öncə bir stəkan unun üzərinə qabartma tozunu əlavə edib, əliyərək alınan kütləyə un əlavə edirik. Vanil əlavə edirəm və qarışdırırıq. Geriyə qalan bir stəkan unu, yəni 200 qram unu da əlavə edib, qarışdırırıq. Çox qarışdırmağa ehtiyac yoxdur. Unu tamamilə canına yeritdiysə yetərlidir. Bu arada deyim ki, sobanı öncədən isidirik. 180 dərəcədə 50 dəqiqə mən piroqu bişirdim. Artıq piroqumuzun xəmri hazırdır. Mən 20 santimli kələpçəli tavadan istifadə edirəm. Tavanın içərisində yağlı kağız sərdim. Ətrafını isə duru yağla yağladım ki, piroq tavadan rahat çıxsın. Piroqun xəmirini tavaya əlavə etdik. Bir qədər yerə çırpırıq ki, içərisində olan qabarcıqlar, hava qabarcıqları çıxsın. O zaman daha gözəl piroqumuz alınacaq və qoyuruq sobaya. Dəyərli izləyicilərim, gördüyünüz kimi piroqumuz sobadan çıxdı. İlk istiliyi keçdikdən sonra kələpçəli tavadan alaraq tərs çevirdik. Mən alt hissəsini, yəni tavaya qalan hissəsini üzərinə qoydum. Bu zaman üzərinə istifadə etdiyimiz qatlaşdırılmış süd rahatlıqla piroqun canına keçəcəkdir. Piroqun üzərini bəzəmək üçün ətrafından çox nazik bir hissə kəsərək ovun talına salırıq. Gördüyünüz kimi xırdaladıq ətrafından çıxan hissəni. Üzərinə qoz və fındıq əlavə edib yenidən maşınla hazırladım. Gördüyünüz kimi hazırdır. Qoz, fındıq və ətrafından çıxan hissələr bu şəkildə xırdaladıq. Piroqun üzərinə öncə çöp vasitəsilə dəliklər açırıq. Bunu onun üçün edirik ki, istifadə etdiyimiz qatlaşdırılmış süd piroqun canına yaxşı keçsin. Siz istədiyiniz müxtəlif meyvələrin cibindən istifadə edə bilərsiniz. Yaxud sadə də piroq hazırlaya bilərsiniz üzərinə heç bir şey istifadə etmədən. Piroqun xəmri, yəni piroqun özü çox şirin olduğu üçün mən ətrafını, yəni qatlaşdırılmış süddən istifadə etmədim. Əgər siz tamamilə ovuntu ilə və qatlaşdırılmış südlə bəzəmək istəyirsinizsə, şəkər tozunun miqdarını biraz da azalda bilərsiniz. Üzərinə qatlaşdırılmış südü bu şəkildə yaydıqdan sonra hazırlamış olduğumuz ovuntudan üzərinə əlavə edirəm. Bir daha qeyd edim ki, əgər istəyirsiniz ətrafını da bu şəkildə bəzəyəsiniz, şəkər tozunu biraz da azaldın. Bu şəkildə bir neçə saat gözlədirik. O zaman görəcəksiniz ki, üzərinə vurduğumuz qatlaşdırılmış süd tamamilə piroqun canına keçib. Bir neçə saat gözlətdikdən sonra indi kəsərək İçərisinin necə gözəl alındığını da sizlərə göstərim. Əgər yaxından fikir verərsinizsə, üzərinə istifadə etdiyimiz qatlaşdırılmış süd tamamilə piroqun canına keçibdir. Yumuşaq, dadlı piroqumuz alındı. Dəyərli izləyicilərim, bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımıza sonradakı baxmağı, dostlarınızla bölüşməyi, öz fikirlərinizi bizə yazmağı, videolarımızı bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə.